Salam əziz texnologiya həvəskarları. Hər birinizi ayda bir xəbər rubrikamızın növbəti buraxılışında xoş gördük. Necə idi, alındı? Onda başlayaq elə ilk xəbərdən. Neuralink-in yeni blind sight cihazı FDA təsdiqini alıb. Belə ki, bu cihaz görmə məhdudiyyəti olan şəxslərə yenidən görmə qabiliyyətini qazandıracağını açıqlayıb. Əslində, bu testdən uğurlu keçsə doğrudan da tibb tarixində yeni bir inqilab baş verə bilər. Bir dəqiqə. Həcər yazıb. Deyirəm, özü burada olmasa da ürəyi bizimlədi. Gəlin görək bizə nəsə satıb. Necəsən, Ralf? Mən tətilə gedirəm. İstədim təyyarı qalxmadan öncə sənə deyim ki, əla xəbər var. United Airlines SpaceX ilə müqavilə bağlayıb ki, bütün təyyarələrinə Starlink internet xidməti gətirəcək və ilk dəfə sərnişinlərinə pulsuz Wi-Fi təqdim eləyəcək. Doğrudan da çox yaxşı xəbərdir əslində. Çünki bu arada uğurlar olsun sənə, Həcər. Doğrudan da çox yaxşı xəbərlər. Çünki təyyarədə Wi-Fi-nin olmağı bizim bir çox işimizi asanlaşdırır. Amma digər tərəfdə də təyyarədə idim də, bəhanəmizi daradan qaldım. Deyirəm ki, Həcər olmasa, mən yazan olmayacaq. Gərək məndə süni intellektin yeni funksiyasını işə salım. Belə ki, onu işə saldıqdan sonra artıq sənin birinci ona yazmağına ehtiyacı qalmır. Özü ilə səni yazır və sənin hal-əhvalınızı soruşur. Gərək bunda dəyişmək. O arada dəyişməkdən danışmışcan. iPhone yeni 16 seriyasını təqdim elədi. Belə ki, bu seriya bugünə qədər ki, ən böyük ekrana və ən güclü bateriya tutumuna malikdir. iPhone 16-da kamera sistemi iPhone 12-də kimi alt-alta yerləşdirilib. Bu da Apple Vision Pro üçün bir növ məzmun yaratmağı daha da asanlaşdırır. Eyni zamanda daha bir yeniliyi isə telefonun sağ hissəsində yerləşən kamera düyməsidir ki, siz bu düymə ilə rahat bir şəkildə fotolar çəkə biləcəksiniz. Eyni zamanda rejimlər arasında keçid etmək və yaxınlaşdırıb uzaqlaşdırmaq da məhz yeni funksiyalara əlavə olunur. Məncə siz belə eləməyin. Bununla yanaşı, vizual intellekt də işə salınacaq. iPhone 16 sadə modelləri Action Button və A18 prosesoru ilə təchiz olunub. iPhone 16 Pro ilə 4K sinematik çəkiliş edə biləcəksiniz. Səs sistemindəki yeniliyi isə Special Audio səs dəstəyi ilə sonradan səsləri tənzimləyə bilməyin mümkündüyüdür. Səs siyasını qeydə çevirmək, qeydlərin qısa xülasəsini tərtib etmə, maillərin yenidən yazılması, genişləndirilməsi, şəkildə istənilməyən obyektlərin silinməsi kimi süni intellekt əlləri yeniliklər arasındadır. Yeniliklərlə dolu iPhone 16 seriyası tezliklə Pop Electronics mağazalar şəbəkəsində olacaq. Qeyd edək ki, siz bunun nə zaman olacağını bilmək üçün Pop Electronics-in sosial şəbəkə hesablarını mütləq şəkildə izləməlisiniz. Və biz də bugünkü buraxılışımızın sonuna çatdıq. Gələn buraxılışlarda görüşənə dək. Doğrudan yaxşı alındı. Gedək yemək yiyək, acım. Gedək, gedək. Thank you.